Bismillahirrahmanirrahim. Allahın salamı olsun siz müminlərə. Allah təbarək və təala bu müqəddəs Ramazan ayında ibadət və itaətlərinizi qəbul etsin. Bu müqəddəs məğfirət ayında Həzrəti Peyğəmbərdən bir hədis rivayət olunubdur. Dördüncü imamımız İmam Zeynəl-Abdin əleyhissalatu və səlamın İmam Səccət ağanın Hüquq Risaləsi kitabındadır. Səhil ibn-i Saidə adında bir şəxs hədisi rivayət edir. Buyurur ki, biz Peyğəmbərin məhsərində əyləşmişdik. Allahın Rəsulu bizə baxaraq bir xitab etdi. Buyurdu ki, hər kəs mənim ümmətimdən hər kəs mənim iki vəsiyyətimə, iki sözümə əməl etsə, qiyamətin günündə mən ona şəfaətçi olaram. Buyurur ki, əgər insan bir dilinə iyəli etsə, sözünü danışığına diqqət etsə və bir də namuslu, iffətli olsa, abır həyasın gözləsə, mən qiyamətin günündə həmin şəxsə behişti zəmanət verirəm. İndi Allahın müqəddəs ayındayıq, müminlər oruç tuturlar. Orucu batil eləyən məsələlərdən biri də Allahın Peyğəmbərin adından yalan danışmaqdır və Peyğəmbər canişəllərinin adından yalan danışmaqdır. Bu hədisdə Həzrət buyurur ki, əgər həqiqətən bir şəxs, bir mümin öz dilinə, öz sözlərinə, danışığına diqqət etsə və abırlı, həyalı olsa, qeyrətli olsa, mən qiyamətin günündə behişti həmin müminə, həmin şəxsə zəmanət verirəm. Diqqət eləsək, insanlar bugün ibadət edirlər, Allaha bəndəli edirlər. Amma ən mühüm məsələ budur ki, insan ictimaiyyətdə, ailədə gərək danışığına, gərək sözünə diqqət eləyə. Ələl xüsul cəmaatın, abrın, həyasını aparan sözlər danışmaya. Elə şeylər insanın ibadətinin, itaətinin zəifləməsini aparıb çıxarar. Və digər hədisin hissəsi budur ki, insan qeyrətli ola, insan iffətli ola. Hələ Peyğəmbərə sual edədilər, ya Rəsuləllah, şəxs mümindir, namaz qılır, yəni zahirən mümin qiyafəsindədir. Biz bilmək istəyirik ki, bu qəlbdə nə qədər Allahın gözəl bəndəsidir. Yəni, müminliyinin zahirin bilirik, batinin bilmək istəyirik. Həzrət buyurdu, əgər bir şəxsin qəlbən mümin olmağını, həqiqi ixlaslı mümin olmağını bilmək istəyirsinizsə, baxın onun qeyrətinə. Əgər ailədə, cəmiyyətdə qeyrətlidirsə, məxsusən insan qeyrətli olduqda əvvəl dininin qeyrətini çəkməlidir. Din də insanın ən mühüm məsələsidir ki, dində olmaq, dindar olmaq, dini sevmək, əhl-i beyti sevmək, Qur'anı sevmək, vətəni sevmək, ailəni sevmək bu insanın qeyrətindən irəli gələn məsələlərdəndir. Niyə görə neçə illərdir ki, biz Kərbəla hadisəsin yaşadır müminlər, bu alimlərin, şücaətli insanların qeyrətli fədakarlığının nəticəsidir. Ona görə də bu məğfirət ayında fürsət bilək, gərək biz müminlər, əgər bugünkü günə qədər qeybət etmiş isə, kiminsə xətirinə dəymiş isə, kiminsə haqqında pis söz danışmışıqsa tövbə eləyək və əgər behişdə getmək, Peyğəmbər və əhl-i beytlə bir yerdə qərar tutmaq istəyiriksə, gərək bu gündən sonra başqalarının haqqında
xoş söz danışaq, gözəl söz danışaq və heç kəsin xətirinə dəyən bir söz dilimizə gətirməyək. Və ələl xüsus, qeyrətli və şücaətli olaq. İnsan cəmiyyətdə qeyrəti ilə, fədakarlığı ilə tanınmalıdır. Mən Allaha and verirəm bu müqəddəs ayda. Allah təbarək və taala bizi Həzrəti Peyğəmbərin bu hədisindəki tövsiyələrə əməl edən müminlərdən qərar versin. Vəssəlamu aleykum və rəhmətullah və bərəkətuh.